Nazirlər Kabineti yanında operativ qərargahın verdiyi qərara əsasən artıq bir müddətdir ki, hafta sonları ictimai nəqliyyat fəaliyyət göstərmir. Hazırda Bakıda Formula 1 üzrə Azərbaycan Qran Prisi keçirildiyindən minik avtomobillərinin şəhərin mərkəzi küçələrində paralel və kəsişən yollarına girişin bağlanması ilə əlaqədar sıxlıq gözlənləndir. Bakı Metropolitenin İctimaiyyət Əlaqələr Şöbəsinin müdiri Bəxtiyar Məmmədov qəzet azı açıqlamasında bildirib ki, Metropoliten rəhbərliyi operativ qərargahın verdiyi qərarlara tam əməl edir və son qərara əsasən də həftə sonları metro bağlı qalacaq. Nazirlər Kabineti hansı qərarı verir, biz o qərara da tabi oluruq. Yəni pandemiya dövründə Nazirlər Kabineti yanında operativ qərargah Metropolitendə sərnişin daşıma fəaliyyətini tənzimlədiyi üçün verilmiş qərarların hərfinə, bəndinə biz mütləq şəkildə əməl etməliyik və əməl edəcəyik. Həmçinin bu müddət ərzində operativ qərargahın qərarı əsasında avtobuslar da işləməyəcək. Bu barədə qəzet aza Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev məlumat verib. Bir metrodan istifadə edir deyən sərnişinlər nisbətən belə deyək də sıxlıqlar azalır. Qeyd edək ki, Formula 1 Azərbaycan Qran Prisinə bugündən start verilib.